Əslində İslam Konfrans Təşkilatının mövqeyi var. Azərbaycan ərazi bütövlüyünü tanıyır və bu əməliyyatlarda Azərbaycana siyasi dəstək ifadə olunub. Yəni bu rəsmi mövqe baxımından bu rəsmi mövqe ifadə olunub. Eyni zamanda Türkiyənin Pakistanın çox açıq və eyni zamanda çox qətiyyətli siyasi mövqeyi var. Düzdür, hərbi əməliyyatlarda o ölkələrin heç bir nəfər də olsun nümayəndəsi iştirak etmir. Bugün hərbi əməliyyatları Azərbaycan ordusu aparır. Biz Azərbaycan bayrağı altında və Azərbaycan ordusunun gücü ilə bunu aparırıq. Amma qardaş ölkənin, Türkiyənin çox ciddi burada mənəvi, siyasi, eyni zamanda hərbi texniki dəstəyi var. İran tərəfinin yanaşması, əlbəttə bu çox ciddi şəkildə həm qonşuluq prinsipinə, həm İslam Əməkdaşlıq Təşkilatı çərçivəsindəki münasibətlərə, həm də dediyimiz kimi, biraz da o fərqli dini təriqət baxımına olan münasibətlərə də çox ciddi şəkildə ziddiyyət təşkil edir və bu bir an öncə durdurulmalıdır. İran dövləti sabah Azərbaycanın qarşısında necə bununla bağlı oturub danışacaq? Bu, hər kəsin göz önündə olan bir yanaşmadır. Bilirsiniz, Ermənistan tərəfinə Rusiya ciddi dəstək verir. Bu, bir mənalı şəkildə ortadadır. İndi onu Xəzər vasitəsilə və yaxud Orta Asiya vasitəsilə İran ərazisindən də etməsi biraz onu göstərir ki, sanki Rusiya burada özünün o tərəfsizliyin qorumağa çalışır. Minsk qrupunun həmsədri kimi sabahları danışıqlar prosesində mövcud olması üçün, orada sözü eşidilməsi üçün bu açıq dəstək verə bilmir. Dolayısıyla dəstək verir. Eyni zamanda Ermənistan özü də istəmir ki, çox açıq şəkildə İranın və Rusiyanın dəstəyin beynəlxalq aləm görsün.